Tutun bunda olsa bu məni idarə eləyəcək. Tutun məndə olsa bu məndən asılıdır. Əsrətin ən sevimli fəni. İçəriyirəm, gələndə... Bax, hoppa, gördün? Bizim zala Həsrət Cəfərov gələcək. Çox sevdiyim bir idmançıdır o. Onun fəndlərindən də mənə xoşuma gəlir ki, axıra kimi vuruşur. Əsrət Cəfərov bugün qonağımızdır. Ustad dərsində. Əlimizdən gələn eləyək ki, siz nəsə öyrənə biləsiniz. Əsas sizin üstünüzə düşən yük müəllimə qulaq asmaqdır. Müəllim bir deyirsə, siz iki eləməlisiniz ki, rəqiblərinizdən qabağa gedəsiniz. Bu cür master klasslar nə qədər çox keçirilsə, bir o qədər faydalıdır. Tutun bunda olsa bu məni idarə eləyəcək, amma tutun məndə olsa bu məndən asılıdır. Mən bunu hərəkət elətdirirəm. Başlayıram fəndlərimi axtarmağa. Tərpədirəm. Belə bu da eləyəndə birinci dizimi mən yerə atmaq. Birinci bu qolunu sinəmlə bunu yükləyirəm. Mən yükləyib sıxıram yerə. Bilənci tutdum, əl burada olur. Arxaya itəliyirəm, rəqibin qoltuğunun altı açılır. Bax. Bunu itələdim, bunu saldım. Üstümə gəlir, buradan ayaqla vura bilərsiniz. İtəliyirəm rəqibi ayaqla. Əsrətin ən sevimli fəni. İtəliyirəm, gələndə... Bax, hoppa, gördünüz? Buradan... Gördünüz, təzyiq verir. Dala yesə mən bunu eləyə bilməm. Bunu dartıram. Qalxanda belinə girə bilərsiniz. Bir şey bilin, nə eləyirsiniz ayaqla? Ayaq yaxın olun. Bu ayaq qabaqda, başımdan sıxıram, üstünə gedirəm. Bu ayağım işə keçməzdən bu əlim də gedir bura. Bu əlim gedində bunu biraz qaldırdım. Girdim bura, ayağı bağlamaq lazım. Girdim böyle, götürdüm. Birbaşa qaçmayın döşəyin qırağını, mübarizəni döşəyin ortasında aparın. Bu günlərin balaca uşaqlarla gələcəyin çempionlarla görüşdük. Mən elə düşünürəm ki, bu uşaqlara çox yaxşı təsir eləyəcək. Mən də balaca olanda titullu idmançılar bizlə görüşəndə çox böyük stimul olurdu. İnşallah ki, bugünkü gündə bizim gəlişimiz bu uşaqlara düşərli olar. Partiyada da birinci məqsədimiz rəqibi tutmaq. Bağvatı götürdüm aşağıdan. Belə boş getsəm yana alınmayacaq. Gazını vururam, sonra özüm vuruluram. Burada təkən vura bilərəm. Burada qabağa. Onu qabağa edirsiniz. Tam ayağı açanda istərsiniz sizdə təkanlıq yer qalmır. Ayaqlara fikir verin əsas.
Burada bax belə olsa fırlanacaq, ora üstümə. Buradan gücüm yoxdur axı mən. Burada amma hazır vəziyyətdəyim. Təkan vura bilərəm. Bir əlimi saldım, rahatımı götürürəm. Amma üstündəyim. Amma bu vəziyyətdə mən bundan asılıyam. O gedir, mən dalınla gedirəm. O gedir, mən dalınla gedirəm. Jüpsü hakim də fit verir. Oturaq vəziyyətdə. Belə olmaz o. Orada da atanda rəqib sizdən aralanmasın. Rəqiblə eyni vaxtda qalxırsınız, körpüyə gedirsiniz. Əlimi qoydun, başını yüklədin, keçdin yavaş-yavaş. Burası durmaz. Ayaq düşməlidir bura. Bu tərəfə tullandan düşməlidir bax bura. Keçdin bura. Çalışıram hərəkətindən istifadə edeyim, tutam. Tullandım. Bayaq hücumu göstərdi. İndi o eləyən fəndlərin müdafiəsidir. Hansı vəziyyətdə necə hərəkət eləmək lazımdır. Rahat götürdü. Mən öncə 1-0 arxadayım. Onun zahvatına uyğun. Dirsəklər yerdə yox. Dirsəklər yerdə olsa, məsələn, bu tərəfə Müdafiəvi sınır. Gedişəcəm. Bu hissə yerdə olmalı. Mən öz işimdəyəm. Bu start edildi, mən qaçıram. Ayaq da ayağını qoydu bura. O açılmayacaq, gözləyəcək səni orada. Çünki ona rahatdır o vəziyyətdə, o səni idarə eləyir. Birinci növbədə gərək ayağı qoymayacaq orada salsın. Sən bunu boş götürsən, bax belə. Boynu fırlanmırdın, mən altında qarım. Bu boş olsa, girəcək belimə buradan. Rahat. Bunun başını saxlayıram ortada. Göbəyində. Bu tərəfə rahat. Bu da birinci növbədə tazını götürdüm. Böyrə yox, ancaq qabağa baxın. Bura! Qabağa baxın. Hazır. Sıxdın, götürdün üstünə, ora. Qabağa atıram. Bax, bura! Onları yerinə yetirmək üçün bax da, yəni bədən quruluşuna bax, belinə, ayağına. Yəni onları işləyib bərkitməlisən ki, istədiyin fəndi rahat eləyə bilər. Bugün zalımızda növbəti ustad dərsləri keçirildi. Tanınmış idmançı Əsəd Cəfərov öz sirlərini uşaqlarımızla bölüşdü. Açıqla, bura gəlmişik ki, siz öyrənəsiniz. Gəldik. Bunu vurur. Qabağa. Girəndə, bax. Bax, bura girmişəm. Bax, bundan sən bunu dartmalısan. Dartmalısan ki, bir buranda boşda qalmaz. Çox vaxt dərman eləyəndə nurok kimi tutdum qolunu. Bura girəndə, bax bununla. Belin düz, dart. Ay, sağ ol. Başqa? Əlbəttə ki, hər idmançı öz üstündə işləməlidir, amma bunlar bu dəqiqə müəllim nə deyilsə ondan oturub durmalıdırlar ki, gələcəkdə də özlərinin fikirləri olsun. Mən bunu atdım, sonra o sənin üstündə qalır. Müəllim gəlib sizə görə gəlib ki, bura kimsə sual var, sual versin. Burada qalıram ki, sən məni o tərəf eləyə bilməzsən. Sən məni o tərəf elə görüm, eləyəməzsən. Bu atana yaxın, bax bu var ha, bax bu. Bax.
Bax bura. Bax bu görsən hardadır bax burada. Mən atanda bax. Sənin o birisi ayağın qabaqdır. Belə baxın. Burada da ayağım gedir qabağa. Tamam. Bura yox, qabağa. Bax, buradan tutdun. Bu da bu da. Bax, ora atmalısan sən. Bildin? Dart qolunu aşağı. Ha, da. Ay. Hə, o bu ki. Tanınmış idmançımız Əsrət Cəfərov bildiklərini balaca balalarımıza çatdırdı. Əlbəttə bu cür dərslər, master-klasslar böyük faydalar verir bizim cavanlarımıza, gənclərimizə. Dəqiqə bax sizin öyrənən vaxtınızdır, götürən vaxtınızdır, bax müəllimə qulaq asan vaxtınızdır. Müəllim nə dedisə, çöldə bunu elə, onu elə, siz 100% onu eləməlisiniz ki, siz gələcəkdə böyük yaşanmasınız. Müəllimin sözündən bir çıxdın, iki çıxdın, vərdiş kimi yaradır. Deyəsən, bir iki dəfə çıxmışam, bir də çıxıram. Belə. Bir də yarışlarda ürəkli olun, heç nədən qorxmayın. Rəqibdir. Rəqibin nəyindən qorxasınız? Siz tutadıq canavar kimi olmalısınız. Yarışlarda heç vaxt qorxmaq olmaz, ürəkli, canavar kimi. Siz maşallah gözlərinizdən alov çıxır. Bu göstərdiklərini də siz gedib yarışda eləməlisiniz. Və müəllim də o hiss eləməlidir ki, mən nə isə öyrədirəm və tələbələrimdən bunun bəhrəsini görürəm. Müəllimin də həvəsi artır, sizin üstündə daha çox işləyəcək. Bugünkü uşaqlar çox işləməlidir, cavanlarımız çox işləməlidir. Müəllim məsələ 1 dedisə, onlar 2, 3 eləməlidirlər ki, artım olsun. Bütün ustadları təşəkkür edirəm. Başda böyüklər olmaqla atam, əməkdar məşqçi Atil Hüseynov, Rövşən müəllim, öz ustadım İlham müəllim təşəkkür edirəm. Və dünyadan köçən Güləhməd Hüseynov, əməkdar məşqçi Rövşən Bayramovun şəxsi məşqçisində Allah ruhlarını şad eləsin ki, silsiləvi olaraq ustadlarla görüşləri, böyük güləşənlərlə görüşləri biz onlardan görüb nümunə gətirmişik. Həmçindəki Allah rəhmət eləsin Əlqulu müəllimi, Fərid Mansurovun məşqçisi, Ülvi Qənizadanın dünya çempionu, olimpiya çempionu məşqçisi. Biz onların Neft Sağlamlığı Mərkəzində həmişə onların tövsiyələrini, onların sirlərini uşaqlıqdan belə mənimsəyib və öz tələbələrimizə, öz evladlarımıza çalışırıq ki, biz də örnək olaq və tez-tez bu cür gözəl, nümunəvi güləşənlərlə görüşdürək. Və çalışırlar ki, ən azından bu göstərilən master-klassdan bizim bu balalarımız dərs götürsünlər, faydalansınlar və gələcəkdə onlar keçdiyi yolları, göstərdiyi nəticələri ən azından təkrarlaya bilsinlər. Tanınmış idmançılarımız olub bu zalda. Eldəniz Əzizli 4 qat dünya çempionumuz, Həsənov Cəbrayıl sərbəst üzrə bir çox nəticələr əldə eləmiş idmançımız hal-hazırda yığma komandada böyük məşqçimizdir, qonağımız olmuşdu burada. Və öz keçdiyi yolları necə keçiblər, hansı çətinliklə üzləşiblər və hansı xüsusiyyətlər idmançıya lazımdır. Onlardan danışıb, bəhs eləyib və öz töhfələrini bizim balalarımıza verir. Təşkilatçılığında bu zalın ərsəyə gəlməyində Azərbaycan Güləş Federasiyasına təşəkkürümü bildirirəm. İşlədiyim yer Uşaq Gənclər Məktəbi 9 saylı məktəbə təşəkkürümü bildirirəm və bu 87 saylı məktəbin direktoruna, rəhbərliyinə təşəkkür edirəm ki, bu şəraiti biz üçün qurublar. Evladlarımız səmərəli bundan istifadə edirlər. İnşallah ki, bugünkü gündə bizim gəlişimiz bu uşaqlara düşərli olar.